Salam, hörmətli YouTube kanalı izləyicilərim. Siz salamlayıram. Bugün mən sizə çox gözəl, möhtəşəm bir həyət evini sizə təqdim edirəm. Abşeron rayonu Məhəmmətli qəsəbəsi binalara yaxın, yola yaxın, yoldan bir 100 metr məsafəsində yerləşən super təmirli həyət evimiz satışdadır. Gördüyünüz kimi həyətində şəlaləsi var bu cür. Gözəl şəlaləsi var və belə tartalı var. Işıqlandırması və bu cür super, yəni şəlaləsi var. 3.5 torpaq sahəsində yerləşir həyətində. Qapısı tutla açılır. Evin tam görünüşünü sizə göstərim bu cürdür. Həyətində dekorativ ağaclar əkilmişdir. Həyətində əliz yumaq üçün yer qoyulmuşdur. 3.5 torpaq sahəsində tikilib, 1 mərtəbədən ibarətdir. Təcili satılıb qiymət 160 mindir. Real alıcıya indirim olunacaqdır. Səhifəmdən gələn alıcıya sənə torpağın kurçasıdır. Həyətində 40-dan çox işıqlandırması var. Qapısı putla açılır. Təhlükəsizlik kamera sistemi var və belə dekorativ ağaclar əkilmişdir. Evin arxa hissəsinə fırlanmaq mümkündür. 2 terasda da 8 daş kürsüdə tikilib. Görünüşü superdir. 1 mərtəbədən ibarətdir. Qiymət 160 mindir. Ya alıcıma indirim olunacaq səhifəmdən gələn alıcıma. Solda terasdır bu cür. Həyəti tam sizə göstərim bu cürdür. Bu cür teras ev almaq istəyirsinizsə, səhifəmdəki evə baxmağınız yetərlidir. Məsləhətli evdir, yolla çox yaxındır. Araz market, marşrut və s. yerləşir. Təcili satılır. Evin bütün şəraiti var. Keçə evinin içərisində sizə göstərim. İstep oldu bu cür. Bir mərtəbədən ibarətdir. 160 kvadrat metrdir. Tikili sahəsi. Sağda mətbəx yerləşir bu cür. Mətbəx mebli quraşdırılıb, iştək vəziyyətdədir. Sağda bir yataq otağıdır bu cür. İstepol və laminat qapıları Avropa qapılarıdır. Solda qonaq otağıdır. Qonaq otağın aboyu 3D-dir bu cür. Təcili satılır. Hər bir şəraiti var. Aboyları bahalı aboylardan istifadə olunub. Sağda ikinci belə yataq otağıdır. İkinci yataq otağın da aboyları D-dir və içərisində sanitar qovşağı yerləşir. Bu cür. Kabinası da var. Quraşdırılıb və keçirik 4-cü yataq otağına. 4-cü yataq otağı da bu cürdür. Aboyları qəşən səliqəli bir evdir. Təcili satılır. Dairəvi qoşadaşla tikilir. Sli sistemi kombidir. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunubdur. Aboyları bahalı aboylardan istifadə olunub. Super təmirli bir evdir. Qiymətində də indirim olunacaq. İkinci belə sanitar qovşağıdır. Gözəllik yaradıblar da konkret. Yenə bir meşədəsən. Superdir. Təcili satılır. Duş kabinası. Sanitar qovşağı, istipol. Qiymət 160 min manat. Real alıcıma indirim olunacaq səhifəmdən gələn alıcıya. Səhifəmə abunə olub, videolarımızı bəyənməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm. Maşallah, qartalı baxın.
təcili satılır.